Qarabağ deyəndə tutulur dilim. Hərə bir moizə oxuyub gedir. Çadırda çöllərdə yaşayan elim illəri illərə toxuyub gedir. Sən demə doğmaca yurt yuvasından didərgin ellərin karvanı varmış. Xocalı düzündə töküləndə qan, körpənin, qocanın qurbanı varmış. Böyük Ermənistan, xülyasına bax, bir körpə vücudu qədər deyilmiş. Bu xəbis erməni dünyasına bax, çəkdiyi əzablar hədər deyilmiş.